Xəttimizə gələn zənglə əməkdaşlarımız uzun illərdir ki, Abşeron qış yataqlarında fəaliyyət göstərən fermerlərin problemi ilə tanış olub. Bəli, Space-in xəbər xidməti çox maraqlı bir araşdırma edib. Vaxtı ilə dövlət tərəfindən Abşeronun torpaq sahələri olan bu ərazilərə su çəkilsə də, bəs nədən indi kilometrlərlə su xətləri sıradan çıxaraq suyun verilişi dayandırılıb? Məsələnin həlli yollarını araşdırmağa çalışmışıq. Su xətləri, hamısı o bölgənin 800 turbalar var idi. O su xətləri hamısı ümumiyyətlə torpağın altına çıxardı, az miqdarda qalır. Abşeron rayonu ərazisində uzun illərdir ki, fəaliyyət göstərən bu yataqlar vaxtilə dövlət tərəfindən çəkilmiş sudan lazımı qaydada istifadə ediblər. Bu yataqlarda 100-dən çox fermer var ki, il boyu su sarıdan çətinlik çəkirlər. Su hər zaman həyat mənbəyi kimi qiymətləndirilib. Ancaq burada yaşayan insanlar üçün hazırda su həyatdan da bahadır. Çünki uzun illərdir ki, Hacı Qabr rayonu ərazisində bir saat su anbarından bu yataqlarda insanların içməli və istifadə etdiyi su ehtiyacı təmin edilirdi. Ancaq bir neçə il bundan öncə naməlum insanlar tərəfindən kilometrlərlə su xətti kəsilib aparıldığı üçün bu ərazilərə suyun verilişi təəssüflər olsun ki, dayandırılıb. Biz hər il biz yay mövsümündən qışlağa qaydanda gəlib bu hadisənin mənzərəni şahid olur. Yəni bu cürbəcür adamlarla ilbəil bu ehtiyaflar belə çıxı gedir. Seyran Kərimov deyir ki, artıq su xətləri sıradan çıxdığı üçün sözü gedən əraziyə suyun verilişi illərdir ki, dayandırılıb. Məcburiyyət qarşısında qalan fermerlər istər içməli, istərsə də texniki təyinatlı suyu bir neçə qat baha almalı olurlar. Maşınlarda gətirilən sudan həm özləri istifadə edirlər, həm də minlərlə malqaranı alınma su ilə suvarırlar. Bu iki ildə 35 min manat Allah hamd olsun mən sofr vermişəm. Təkcə mən 450 yatağın hər bir ən aşağı rəqəm 10 min, 15 min, 20 min kiçik təsərrüfatlar mədir. Hətta bəzi fermerlər su problemi üzündən fəaliyyətlərini dayandırmağa məcbur olurlar. Hər il məsələn mən 350 heyvan satıb mən suya verirəmsə, artıq bu belə gedən halda təsərrüfat yaxın 3-5 illərdə mənə elə gəlir ki, tamamilə ləğv olacaq. Bax mən bu illəri adamlar tanıyıram ki, konkret təsərrüfatdan əl çəkdilər suya görə. Melorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinin Qobustan qış otlaqlarının su təminatı sistemlərinin istismar idarəsinin rəisi Gövşən Pənahov deyir ki, sözü gedən əraziyə suyun verilişinin dayandırılmasının səbəbi uzun illərdir ki, istismar edilən su borularının korroziyaya uğrayaraq sıradan çıxmasıdır. Yalnız alternativ variantla həmin yataqlara suyun verilişini cəmiyyət tərəfindən təmin etmək mümkündür. Hal-hazırda isə idarəmizin Cəngi qəsəbəsi arasında 5000 kubluq yeraltı su anbarı var. Bu su anbarı vasitəsilə 30 kilometrdən Kaptaj qalareyası vasitəsi həmin anbara su daxil olur. O hissədə bir hal-hazırda mümkündür ki, adı çəkilən yataqlar, çəmə ərazisində olan qış otlaqlar sahələri maşınlar vasitəsilə suyla təmin oluna bilir. Ümid edirik ki, illərlə susuzluqdan əziyyət çəkən sakinlərin problemi yaxın vaxtlarda öz həllini tapmış olacaq. Dətorə Nəbiyeva, Rəşad Vəkiloğlu, Elgün Hümbətov, Space.